Ömər əvvəlcə tərəddüd eləyir, çünki o Hüseynin kim olduğunu yaxşı bilirdi. Amma Rey vilayətinin idarəsi və dünya malı qarşılığında o bu iyrənc missiyanı qəbul edir. Ömər Səd Kərbəlaya çatan kimi İmam Hüseyin əleyhissalam onunla görüşür və müharibə istəmədiyini, əgər Kufəyə buraxmırlarsa, onda heç olmasa geri dönmək üçün şərait yaradılmasını istəyir. Ömər Səd bu təklifləri Kufəyə göndərir. İbn Ziyad bir qədər tərəddüd eləsə də, lakin Şimr İbn Zilcövşən onu təhrik eləyib deyir: "Əgər Hüseyin buradan çıxsa, bir daha sənə tabi olmaz. Onun qurtuluşu sənin sonundur." Bu sözlərdən sonra İbn Ziyad sərt əmr verir: "Hüseyin yalnız təslim olmalıdır. Əks halda müharibə qaçılmazdır." İmam Hüseynə bu cavab çatdırıldıqda o buyurur: "And olsun Allaha, mən heç vaxt zilləti qəbul etmərəm. Ölüm mənim üçün zillətdən daha şərəflidir." Növbəti günlərdə İmam Hüseyin Ömər Sədlə bir daha görüşür və onu bu işdən çəkindirmək üçün hətta ailəsinin Kufədə amanda olması vədini verir. Rey mülkünün sevdası və dünyaya bağlılıq Öməri bu işdən çəkindirməyə mane olur və o, əlini imam qanına batırmağa razılaşır. 7 Məhərrəm tarixində daha acı bir əmri imama çatdırırlar. Əhl-i Beyt və onun ailəsinə su verilməsin. Fərat çayının qarşısına Əmir İbni Həccac təyin edilir və oradan su almaq qadağan olunur. Əbəlfəzl Abbas qardaşları ilə birgə gecə vaxtı çaya gedib düşmənə müqavimət göstərir və bir miqdar su gətirir. Amma düşmənin nəzarəti gücləndikcə bu da mümkünsüz hala gəlir. Uşaqların əl-ətəş səsləri çadırları bürüyür. İmam Hüseyin bu vəziyyətdə düşmən qarşısına çıxır və nida edir: "Ey Kufəlilər! Məgər siz deyildinizmi ki, yüzlərlə məktub yazıb məni dəvət etdiniz? Məgər siz deyilmisinizmi ki, məni imam kimi çağırdınız? Mən gəldim. İndi isə məni öldürmək istəyirsiniz?" Cavab yoxdur. Vicdanlar lal, qəlblər daşdaşmış, qılınclarsa imam qanını tökmək üçün hazır dayanıb.